rayonunda Ağdamdan Bakıya gələn mikroavtobus BMW markalı minik avtomobili ilə toquşub. Hadisə nəticəsində 9 nəfər xəsarət alıb. Qəza rayonun Divanlı kəndində qeydə alınıb. Hadisə zamanı minik avtomobilinin sürücüsü Sadiq Süleymanov ağır bədən xəsarətləri alıb. Yerdə qan içində qalan yaralı xeyli vaxt təcili tibbi yardım avtomobili gözləyib. Qəzada mikroavtobusda olan sərnişinlərdən 8 nəfər müxtəlif tipli xəsarətləri alıb. Xəsarət alanlar Rəhlə Qazıyeva, Nazilə Quliyeva və Yaqut Məmmədova Bərdə Mərkəz Rayon Xəstəxanasına çatdırılıblar. Digər xəsarət alanlara tibbi yardım göstərildikdən sonra evə buraxılıblar. Faktla bağlı rayon polisində araşdırma aparılır. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.